Azərbaycanda yaşayış minimumu ehtiyac meyarı əmək pensiyasının minimum məbləği artırılıb. Pravda azın məlumatına görə Azərbaycan Respublikasında 2022-ci il üçün yaşayış minimumu haqqında qanunla əsasən 2022-ci il üçün yaşayış minimumu yanvarın 1-dən ölkə üzrə 196 manattan 210 manat qaldırılıb. Yaşayış minimumu əmək qabiliyyətli əhali üçün 220 manat, pensiyaçılar üçün 176 manat, uşaqlar üçün 193 manat məbləğində müəyyən edilib. Azərbaycan Respublikasında 2022-ci il üçün ehtiyac meyarının həddi haqqında qanunə əsasən, "Ünvanlı dövlət sosial yardımının təyin edilməsi" məqsədi ilə 2022-ci il üçün ehtiyac meyarının həddi 170 manatdan 200 manata qaldırılıb. Əmək pensiyaları haqqında qanununa dəyişikliyə əsasən isə əmək pensiyasının minimum məbləği 2022-ci il yanvarın 1-dən 240 manat məbləğində müəyyən olunub. Beləliklə əmək pensiyasının minimum məbləği gələn ildən 20% artırılıb. Ötənləmək pensiyasının minimum məbləği 200 manat olur.